Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən bulquru bişirəcəm. Bişirməyə keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bir ədəd soğanı xırda kub şəklində doğrayıram və böyük ölçüdə bir taban içərisində doğradığım soğanları əlavə edib və bir qədər də duru yağ əlavə edib qovuracam. Soğanlar qovrularkən 5 ədəd yer köçünü rəndədən keçirirəm və bir ədəd toyuq filesini kub şəklində doğrayıb soğan çanı üzərinə əlavə edirəm. Toyuq əti də qovrulduqdan sonra rəndədən keçirdiyim yer köçünü də əlavə edəcəm. Bir qədər o da qovrulduqdan sonra bir yemək qaşığı tamat əlavə edirəm. Birlikdə qovrulduqdan sonra 3 stəkan yuyub təmiz hala gətirdiyim bulqur əlavə edib və 1 çay qaşığı sarıkök əlavə edəcəm. Bir yemək qaşığı da xörək tuzu əlavə edib suyunu da tökdükdən sonra qoyuram qaynayıb bişməyə, təmiz suyu çəkilənə qədər. Və bu arada da bir dəstə zəfərini doğrayıb xırda şəkildə içərisinə əlavə edəcəm suyu çəkildikdən sonra. Zəfərini də əlavə etdikdən sonra ocağın altını söndürürəm. Bir 5 dəqiqə gözlətdikdən sonra artıq servis edirəm. Və budur artıq yeməyim hazırdır. Çox mükəmməl, çox dadlı alındı. İnşallah ki sizlər də bişirərsiniz. Bişirən hər kəsə nuş olsun deyirəm. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. Və videolarımı sonacını izləməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.